Hər birinizi salamlayıram. İstəyirəm ki, maraqlı bir hekayəni sizinlə bölüşüm. Tanıdığım yaxın bir xanım var, hansı ki bilirəm ki, uşaqlıqdan çox münaqişəli bir ailədə böyüyüb. Yəni davamlı təşviş olurdu, münaqişələr olurdu. Yəni belə bir ortamda böyüyən bir xanımdır və özü də hal-hazırda da çox təşvişlidir. Mən özüm də bu arada təşvişli bir ortamda böyümüşdüm. Bu da öz yerində. Və illər əvvəl həmin xanım iş axtarışındaydı. İstəyirdi ki, bir marketdə çalışsın. Bir neçə yerə müraciət eləmişdi, amma nə qədər müraciət eləsə də onun təkliflərini qəbul eləmirdilər. Sonunda bir iş tapdı. Bir neçə aydan sonra bir iş tapdı, bir marketdə işə düzəldi. Hansı ki, artıq 5 ildən çox səhv eləmirəmsə, həmin işdə çalışdı, yəni həmin marketdə. Təbii ki, mən də ora daxil olurdum, bəzən oradan alış-verişlər eləyirdim, bəzən. Ən çox da onu görmək üçün əslində. Və əsas demək istədiyim odur ki, həmin ortam o qədər təşvişli bir yerdir ki, yəni həmin marketdə çoxlu insanlar olur, davamlı nəsə soruşurlar, bir sakitlik olmur, qarışıqlıq çoxdur. Yəni qısacası bildiyiniz təşvişli, xaoslu bir ortamdır həmin iş yeri də. Burada isə mən onu demək istəyirəm ki, şəxsən mən hətta təşvişli ortamda böyüməyinə baxmayaraq, mən belə həmin iş yerində çox sıxılırdım. Yəni oradan 5 dəqiqəlik alış-veriş eləyəndə belə. Amma həmin xanım təsəvvür eləyin ki, 5 ildən çox həmin yerdə çalışdı və yəni gün ərzində hətta 10 saata yaxın orada işləyirdi səhv eləmirəmsə. Çünki market idi, çox alış-veriş olurdu oradan. Yəni qısacası burada bizim, yəni sizə demək istədiyim başqa bir şey var. Burada nə görürük? Həmin xanım ona görə məhz həmin işdə çalışdı ki, ona görə vəziyyət belə alındı ki, məhz həmin marketdə işə düzəlsin. Çünki həmin xanımın daxili aləmində də hələ də təşviş var idi. Yəni onun daxilində təşviş olduğuna görə, xaos olduğuna görə, səs-küy, haray-həşir belə deyim də, yəni belə bir ortamda böyüdüyünə görə, böyüyəndən sonra da nə qədər başqa seçimlər eləməyə çalışsa da, avtomatik elə alındı ki, təşvişli bir ortamda işə düzəldi. Bundan indi nə dərs çıxara bilərik? Uşaqlıqdan biz görmüşük bu qaça-qaçı, təşvişi, xaosu, davadalaş, haray-həşir belə şeylər. Və uşaqlıqda bunu avtomatik gördüyümüzə görə bu bizim şüuraltımıza hopur. Və biz bu emosional fonla, belə deyim də, qidalandığımıza görə böyüyəndən sonra da avtomatik elə durumlara düşürük ki, ya münasibətdə, ya işimizdə, ya da başqa bir hadisələrlə davamlı eyni təşvişi təkrarlayırıq. Kimisində olur ki, davamlı elə münasibət qurur ki, orada davamlı nədənsə şikayətlənsin ya da narahat durumda qalsın. Yəni sanki bu təşvişi münasibətində bu şəkildə yaşayır bəzi insanlar. Bəzi insanlar isə işində elə bir iş mühitinə düşürlər ki, eyni xaosu, eyni təşvişi orada da təkrar-təkrar yaşayırlar. Bugün sizə bunun timsalında elə bir cümlə demək istəyirəm ki, bu cümləni anlayandan sonra siz artıq başlayacaqsınız bunun timsalında bir çox məsələləri, yəni həyatınızda yaşadığınız hansısa bir problemdir, hansısa bir münaqişədir, ya da deyək ki, nəsə alınmır, nəsə bir çətinliyiniz var, hansısa bir məqsədə çata bilmirsiniz. Fərqi yoxdur. İstər münasibətlə bağlı olsun, istərsə də işinizlə bağlı olsun. Artıq başlayacaqsınız bunu yavaş-yavaş çözməyə və səbəbini anlamağa. Bu cümlə sayəsində mən həyatımda çox şey dəyişmişəm. Bizim daxilimizdə nədirsə, çöl dünyamızda da həmişə odur. Kim ki təşvişlidir, davamlı münaqişələrin olduğu bir ailədə böyüyüb, o böyüyəndən sonra da elə durumlara düşür ki, ya münasibətində, ya da iş həyatında fərqi yoxdur. Eyni duyğuları təkrar-təkrar yaşayır. Yəni münasibətində davamlı təşvişə düşür, ya da işində onu tələsdirirlər, davamlı münaqişələr yaşayır. Yəni qısacası bizim daxilimizdə hansı duyğular varsa, onu biz yenə də həyatımızda təkrar-təkrar yaşayırıq, ta ki bunu dəyişdirənə qədər. Başqa bir nümunəyə baxsaq, deyək ki, uşaqlıqda anamıza ya da atamıza yazığımız gəlibsə, ya da onu xilas eləməyə çalışmışıqsa, demişik ki, anam necə fədakardır, atam necə zülm çəkir, kəş ki o daha başqa cür olardı, ya da kəş ki ona kömək eləyə bilərdim. Böyüyəndən sonra da biz eyni duyğuları ya münasibətimizdə partnerimizlə yaşayırıq, onu dəyişdirməyə çalışırıq, ya da yazığımız gəlir, bəlkə də başqa insanlara. Ya da işimizdə bu bizə mane olur. Məsələn, bilirsiniz, burada açıq sessiyada biz bunu bir dəfə işləmişdik. Xanım atasına yazığı gəldiyinə görə müştərilərinə yüksək qiymət deyə bilmirdi. Müştərilər də ondan davamlı endirim istəyirdilər. Onun da yazığı gəldiyinə görə davamlı onlara kömək eləməyə çalışırdı. Ona görə də işində irəliləyə bilmirdi. Yəni bu tam da açıq bir nümunədir ki,
Bizim daxilimizdə nədirsə, çöl dünyamızda da ona uyğun durumlar yaradırıq həmişə. Ya da üçüncü nümunə isə tamamilə fərqlidir. Əgər biz uşaqlıqda valideynlərimizin sevgisini qazanmaq üçün yaxşı qız ya da yaxşı oğlan olmağa çalışırdıqsa, məsələn, onların sözündən çıxa bilmirdik, yox deyə bilmirdik, davamlı sərhədlərimiz pozulurdu və ən əsası valideynlərimizi məmnun eləməyə çalışırdıqsa, onları qane eləməyə çalışırdıqsa, böyüyəndən sonra da həyatımıza elə insanlar daxil olur ki, onlar da ya bizdən istifadə edirlər, ya öz sözümüzü deyə bilmirik, ya sərhədlərimiz pozulur, ya da davamlı hər kəsi düşünürük, amma özümüz qalırıq bir kənarda. Və bilirsiniz ki, yəni Azərbaycanda mən bu nümunəni çox görürəm. Çox ailələrdə belə durumlar yaşanır. Uşaqlıqdan böyüyənə qədər hamı yaxşı qız böyüdür, yaxşı oğlan böyüdür. Amma biz nə qədər ki kənardakı insanları məmnun eləməyə çalışırıq, bir o qədər də özümüzü unuduruq və ona görə də xoşbəxt ola bilmirik. Mən özümdə yaxşı qız rolunda olmuşam illərlə. Yəni bir il əvvələ qədər mən davamlı hər kəsi məmnun etməyə çalışan biri idim. Əgər mənə uyğun deyilsə, mən yox deyə bilmirdim. Çünki biraz da itirmə qorxusu və s. devrəyə girirdi. Bundan da ayrıca danışarıq. Yəni qısacası, mən də yaxşı qız rolunda olduğuma görə belə bir durum yaratmışdım həyatımda. Davamlı insanları məmnun etməyə çalışırdım. Təbii ki, bütün bunları istənilən bir məsələni həm həll eləmək mümkündür, həm bu ssenariləri dəyişmək mümkündür. Bütün bu nümunələr məndə də var idi. Mən də təşvişli ailədə böyümüşdüm. Düzdür, təbii ki, təşviş yenə də bizdə müəyyən qədər qalır. Amma əvvəl bu mənə mane olurdusa, indi yəni əvvəlki qədər mənə çox sıxıntı vermir. Davamlı tələsən, qaça-qaçda olan biri idimsə, indi daha da bunu neytrallaşdıra bilirəm, yenə də özlərimdə işləyərək. Amma yaxşı qız rolundan artıq çox böyük faizlə çıxmışam. Artıq ilk olaraq özümü düşünürəm, öz ehtiyaclarımı düşünürəm. Bu sayədə insanlara da daha çox faydalı ola bilirəm və nə heç kimi xilas etməyə çalışıram, nə heç kimə yazığım gəlib də özümü fəda eləmirəm, nə də özümü kənara qoymuram. Buna görə də daha xoşbəxt ola bilirəm, daha çox işimdə irəliləyirəm. Hər şey, yəni daha da yaxşıya doğru getməyə başlayır. Buna görə də artıq bu mövzuları da böyük ölçüdə aşmış biri olaraq mən sizə bu mövzuda rahatlıqla dəstək ola bilərəm. Nə zaman özünüzü hazır hiss edərsəz bu mövzuları işləməyə, həmişə mənə müraciət edə bilərsiniz. Bu mövzularda çox müştərilərlə işləmişəm. Mən nəticələri yenə də zaman-zaman burada paylaşaram təbii ki. Ona görə də bunları sadəcə olaraq lazımdır ki, artıq bunun fərqinə varandan sonra bu problemi əlinizdə tutmayasınız, başlayasınız özlərinizlə işləyərək bütün bu ssenariləri dəyişməyə. Belə faydalı videoları qaçırmaq istəmirsinizsə, kanala abunə olun və bildirişləri açın ki, ilk olaraq sizin xəbəriniz olsun. Biz şüuraltı ilə işləyəndən sonra həyatımız həqiqətən də dəyişməyə başlayır. Amma mən bunu deyəndə bəzən soruşurlar ki, bəs bu necə ola bilər? Ona görə də bunun üçün sizə bir nümunə vermək istəyirəm. Məsələn, həmin təşvişli xanım, hansı ki hal-hazırda həm qazancı azdır, həm də davamlı iş yerində münaqişələr yaşayır. 5 illik ki, eyni ortamda çalışır, təsəvvür edin. Əgər həmin xanım bir dəfə bunun fərqinə varsa ki, mənim daxilimdə təşviş duyğusu olduğuna görə, üstəlik də uşaqlıqda da buna bənzər bir ailə mühitində böyüdüyümə görə, hal-hazırda da buna bənzər bir ssenariləri təkrar-təkrar yaradıram həyatımda və əgər bunun fərqinə varandan sonra qərar versə ki, mən artıq bunu dəyişdirmək istəyirəm. Mən istəyirəm ki, fərqli bir yerdə çalışım, qazancımı artırım, insanlar mənə bu şəkildə davranmasın. Əgər bunu istəsə və başlasa özlərində işləməyə, təşviş səviyyəsini aşağı salsa, terapiyalardan keçsə, çox rahatlıqla iş yerini də dəyişdirə bilər, qazancını da artırar, münasibətlərini də daha da yaxşılaşdırar, insanlar onun sərhədlərinə də hörmət eləyər. Yəni hər şeyi istədiyi yöndə dəyişdirə bilər. Amma bunun üçün qərar vermək lazımdır təbii ki və özlərində işləmək. Çünki, yəni görürsüz də, əgər özlərimizdə işləmiriksə, yenə eyni ssenariləri təkrar-təkrar yaşayırıq. Əgər daxilimizdə təşviş varsa ya da günahkarlıq duyğusu varsa, davamlı insanlar bizə sanki bunu aynalayır. Davamlı bizi günahlandırırlar ya da kimlərəsə yazığımız gəlir, aqressiv oluruq, kiməsə qıcıqlanırıq. Yəni bütün bunlar əslində bizim enerjimizi o qədər alır ki, bizi o qədər yorur ki, sonra da təbii ki qazancımızı artıra bilmirik, işimizə fokuslana bilmirik, münasibətlər də istədiyimiz yöndə getmir bütün bunlara görə. Amma nə zaman ki biz fərqinə varırıq ki, əgər mən bu duyğuları işləsəm, əgər özümə fokuslansam, o zaman istədiyim məqsədlərimə çata bilərəm çox rahatlıqla. Yenə bir nümunə də vermək istəyirəm sizə. Ətrafınızdakı insanları davamlı
məmnun eləməyə çalışırsınızsa, məsələn deyək ki, kimsə sizdən nəsə xahiş elədi. Əgər siz istəmədiyiniz bir şeydirsə, yox deyə bilmirsinizsə, sırf onun qəlbini qırmamaq üçün onun xahişini qəbul eləyirsinizsə, ya da deyək ki, həyat yoldaşınıza ya da iş yoldaşlarınıza davamlı razı salmağa çalışırsınızsa, bu da onu göstərir ki, uşaqlıqda da buna bənzər bir şeylər yaşamışdınız valideynlərinizlə, onlara da yox deyə bilməmişdiniz. Bəlkə onlar da sizin sərhədlərinizi pozmuşdular və artıq siz bunu dəyişdirmədiyinizə görə, şüuraltı ilə işləmədiyinizə görə hələ də eyni duyğuları, eyni ssenariləri təkrar-təkrar yaşayırsınız həyatınızda. Amma nə zaman ki, artıq siz məni dinləyəndən sonra qərar verəcəksiniz ki, mən artıq bunu istəmirəm. Mən istəyirəm ki, insanlar mənə daha başqa cür davransın, yox deməyi öyrənim, sərhədlərimi qurum. Əgər bunu istəsəz və başlasaz özlərinizə işləməyə, inanın mənə, hər şey dəyişəcək. Çünki terapiyalardan keçəndə biz öncəliklə uşaqlıqda bu ssenariləri dəyişdiririk. Məsələn, deyək ki, uşaqlıqda kimsə bizə istəmədiyimiz kimi davrandı. Əgər o zaman biz sərhədimizi qoruya bilməmişiksə, artıq terapiyalarda təkrar ora gedəndə biz artıq bunu yenidən formalaşdırırıq. Bunu yenidən özümüzdə proqramlayırıq ki, artıq bizdə bu güc formalaşsın. Biz artıq yox deyə bilək, biz artıq öyrənək ki, bunlar artıq uşaqlıqda qaldı. Nə olsun ki, uşaqlıqda belə bir şey yaşamışdım. Axı bunu dəyişdirə bilərəm. Yəni bu mənə də aid idi bu arada. Sərhədlər mövzusu, insanları davamlı məmnun eləmək, bunlar hamısı məndə də var idi. Təşviş də var idi. Hamısı da məni çox yorurdu zamanında. Amma mən yenə də burada dediyim kimi qərar verdim ki, mən artıq bunları istəmirəm. Ona görə terapiyalardan keçdim və bu ssenariləri şüuraltı səviyyədə dəyişdirəndən sonra ətrafımdakı insanların mənə olan davranışı da dəyişdi. Özüm də dəyişdirdim özümü, sərhədlərimi qurdum, qazancımı artırdım, işimi daha da irələtməyə doğru gedirəm, səhifəmdə daha rahatlıqla paylaşımlar eləyirəm. Yəni bütün bunlar sadəcə bir qərarla dəyişməyə başladı. Ona görə də nə zaman ki siz istəsəz nəsə bir şeyi dəyişdirmək həyatınızda, bilin ki, sadəcə olaraq qərar verməyiniz və bunun üzərində işləməyiniz kifayət eləyəcək və təbii ki, hərəkətə keçmək də burada öz yerində. Bunun sayəsində siz istədiyiniz məqsədlərə də çata bilərsiniz. İstər işlə bağlı olsun, istər münasibətlə bağlı olsun, fərqi yoxdur. Hər şey mümkündür. Sadəcə bunun üçün hərəkətə keçmək lazımdır. Anlamaq lazımdır ki, bizim daxilimizdə nədirsə, çöl dünyamızda da odur. Əgər daxilimizdə günahkarlıq duyğusu varsa, çöl dünyada da insanlar davamlı bizi günahkar hiss elətdirirlər. Ya da əgər daxilimizdə hansısa bir valideynimizə yazığımız gəlirsə, çöl dünyada da digər insanlara da bunu yansıdırıq. Yenə də ya heyvanlara yazığımız gəlir, ya da başqa insanlara davamlı bəlkə də xilas eləməyə çalışırıq. Deyirik ki, məsələn, o yoxsuldur, kaş ona kimsə daha çox kömək eləyərdi, ya da müştərilərə qiymət deyəndə çəkinirik. Yəni bu bizim həyatımıza birbaşa olaraq mane olur. Amma bu gün siz hansı məsələnin fərqinə vardınızsa, artıq istəyirəm ki, bunu artıq dayandırmaq üçün başlayasınız özlərinizi işləməyə və inanın mənə, şüuraltı ilə işləyəndən sonra həqiqətən də həyatımız dəyişməyə başlayır. Bunu sizə nəticələrlə də zaten mən davamlı olaraq göstərirəm. Mən nə zaman istəsəz buradayam. Sizə dəstək olmağa da hazıram. Mənə sizin fikirləriniz də maraqlıdır. Ona görə də əgər sualınız yaranarsa, rahatlıqla rəydə bölüşə bilərsiniz.